mühüm hissəsidir mənim nəzərimizə bu hissə. Bu duanın gözəl hissəsidir. Buyurur ki, və mətti'ni bihudən salihin lə əstəbdilu bih. Buyurur, məni hidayətdən elə bəhrələndir ki, onu başqa yoldan əvəz eləməyim. Məni haqq yola elə yönəlt ki, ondan üz döndərməyim. Mənə elə bir dəyişməz və sabit niyyət əta elə ki, heç bir şək şübhəyə düşməyim. Bu imamın duasının bu hissəsidir. Buyurur, elə gəlim haqq yolda olum ki, düz yolu elə gedim ki, da heç vaxt ondan azmayım. Çünki insanın həmişə azmaq ehtimalı var, yoldan çıxmaq ehtimalı var. Bu çox təhlükəli bir ehtimaldır. Heç vaxt insan özünü bundan amanda bilməsin. Niyə görə gündə deyir, namazda denən ehtinə sıratəl müstəqim, ehtinə sıratəl müstəqim. Hər gün təkrar-təkrar bizi doğru yola yönəl. İlahi, məgər doğru yola yönəlməmişəm, yönəlmisən. Amma bu hidayətin artmasını istə. Hər gün denən ki, çıxmaq ehtimalım var, azmaq ehtimalım var, yoldan çıxmaq ehtimalı var. Ona görə də xoşbəxt olmaq istəyirsənsə, ölənə qədər xoşbəxtliyi arzula. Yadınızdadır, mən bu il Ramazan ayında danışdım. Bəlkə də hər il Ramazan ayında mən bunu danışmışam. Siz də görmüşsünüz. Xütbə oxuyur, 30 il Həzrət Əlinin şəhadətindən qabaq oxuyub Peyğəmbər bu xütbəni. 30 il. Həzrət Əlinin şəhid olmasından qabaq təxminən 30 il qalıb. Xütbə oxuyur, Şəbaniyyə xütbəsidir. Ramazan ayı haqqında danışır Peyğəmbər. Danışır ki, bu ay belə aydır, bu ayda bu ibadətlər, bu ayda filan əməllər filan danışır. Xütbə qutaran kimi Həzrət Əli Əleyhissəlam qalxır ayağa. Əməllərin ən fəzilətlisi bu ayda hansıdır, ya Rəsulallah? Buyurur, Əl-vərəh ən məharimillah. Allahın haramlarından çəkinməkdir. Haramlardan uzaqlaşmaqdır. Oturur yerə. Oturur Peyğəmbər, başlayır ağlamağa. Əleyhissalam soruşur, ya Rəsulallah, ağlamağınızın səbəbi nədir? Mən soruşdum ki, bu ayın ən fəzilətli əməli hansıdır? Siz də dediniz, axı mən ağlamalı bir söz demədim. Peyğəmbər buyurur ki, bu ayda səni şəhid eləyəcəklər. O yadıma düşdü ki, səni bu ayda insanların ən bədbəxti şəhadətə çatdıracaq. Soruşmur, harada olacaq, nə vaxt olacaq, kim öldürəcək, bunu soruşmur. Birinci sualı budur ki, əfi səlamətin min dini, ya Rəsulallah, dinim sağlam qalacaq, imanla öləcəm, ələl-əssalam. Dinim sağlam qalacaq, imanla öləcəm, buyurur, iman sənin ətinlə qanın arasındadır. Yəni, imanın özü sənsən. Əlinin narahatçılığı budur və əlinin başına zərbə dəyəndə ona görə deyir, Fusto və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə nicat tapdım. Yəni, bundan nicarandı ki, görəsən, ölümüm necə olacaq? İman halında, mümin halda öləcəm ya yox? Bu çox mühüm məsələdir. Hər gün dualarınızda bunu Allahdan istəyin. Ən mühüm yerlərə getsiniz, ziyarətlərə getsiniz, Məkkəyə, Kərbəlaya, Məşədə, hara gedirsinizsə gedin, əlinizi duaya qaldıranda deyin, Allahım, məz'al əvaqibə umurina xeyra. Ərəbcə yox, ilə Azərbaycanca deyin, ilah axırımı xeyir elə, aqibətimi xeyir elə, axır saatimi xeyir elə. Bu çox mühüm məsələdir. O qədər mühümdür ki, imamlar bu duanı eləyib. İmam Səccad Məkarimul Əxlaqda bu duanı eləyir. Quranda peyğəmbərlərin dilindəndir bu dua. Təvəffəni müslimən, məni müsəlman olaraq öldür. Yusifin dilindəndir bu dua. Yusif əleyhissalam Allahdan istəyir ki, müsəlman kimi ölüm. Salamatçılıq istəyir, bir peyğəmbərin dilindən var. Salamun aleyyə yevmə vulid və yevmə əmud və yevmə ubaəsu həyyən. İlahi, səndən salamatçılıq istəyirəm. Doğulduğum gün üçün salam. Ölüm anımsın və qiyamətdə qalxacağım ansın. Salamatçılıq nədir? Öləndə salamat ölmək nədir? Bir nəfər zarafatçı bir alim deyir, bizə salamat qəbrə getsəydi. Salamat qəbrə adam necə gedir? Salamat yəni iman ürəkdə olsun, iman qəlbdə olsun.
İnsan her an çıkmak ihtimali var. Müminler hakkında Kur'an danışır. Buyurur ellezine galu rabbunallah. Ne güzel ayelerdi ki bir cümlenin içinde bildirir bu manalar. Ellezine galu rabbunallah thumma istagamu. O şəxslər ki dediler Rabbimiz Allah'dır. Sonra möhkəm diyandılar. Tetenazzal aleyhimul melaike Allah tehafu ve la tehsenu. Onlara melekler nazil olacak ve deyicek korkmayın ve kederlenmeyin. O kestler ki qalu rabbunallah thumma istagamu. Dediler Rabbimiz Allah'dır, sonra möhkəm diyandılar. İnsanların çoxu radio kimidir. Radio görmüşüydü hamımız. Dalga biraz belə çevirirsen başka dildə danışır. Azerbaycanca, burada İngilizcə, burada Farsça, Ərəbcə, çox fasiləsi azdır, insanların da çoxu belədir. Pul görəndə bir cür danışır, pul əlindən gedəndə başqa cür danışır, bir məqama çatanda başqa cür, məqam əlindən çıxanda başqa cür. İnsan belədir, amma mömin belədir, mömin dağ kimidir. Heç bir hadisə həmişə bir məntiqlə danışır. 5 il bundan qabaq hansı məntiq idi, ola bilər təcrübəsi artıb daha çox əmin olub düzlüyünə. Amma 5 il bundan qabaq bir söz deyə, 3 il bundan qabaq başqa söz, bir gün buna xoşdur, bir cür danışa, qəmlidir, başqa cür danışa. Bu müminin xüsusiyyətidir. Sabit ola insan. Bilalı, Bilal peyğəmbərin müəzzini idi. Dedilər çınqıl daşların üstündə bədənini soyunurdular paltarlarını, sürüyürdülər yerinə. Ki Bilal dönəcək haqdan ya yox. Baxırdılar deyirdi əhəd, əhəd, əhəd. Allahın adlarını çəkirdi. Salman Farsi mədainə hakimdir, icra başçısıdır, nümayəndədir. Salman Farsi əvvəl necə adam idi? Zahid adam. Bütün yükü bir çanta idi, bütün yükü, nəyi var idi həyatında malik olduğu. Bir çanta, 200 dənə malı var idi. Bir gün su gəlir şəhərə, mədainə, hamı qaçır evini qorumağa, Salman yükünü çalır çininə, deyir, qiyamətdə də belə olunu çalır. Nəyim var? Özümləndi. Rahatdı. Bir nəfər deyir, gəldim mədainə, Salmanla görüşəm, Salman da bu şəhərin hakimidir. Deyir, yolda bir qoca kişi gördüm, dedim, köməklə yüklərimi aparaq. O da aldı çinini apardı mənim için. Apardı koyduk bir yere. Sonra dedim bu çıxdı getdi. Birazdan sonra indi gedim bunun iqamətgahına bununla görüşüm. Gəldim gördüm bir kölgənin altında ağacının altında oturub cəmaatı qəbul eləyir. Soruşdum bu kimdir? Dedilər ki bu Salmandır. Həmin bu şəhərin hakimi. Deyir həmin o kişidir ki ona dedim mənim yükümü götür apar şəhərin girəcəyində. Bunlar nümunələrdir İslam tarixindən. Marks bir vaxt deyirdi ki, insan daxmada da, sarayda da eyni cür düşünə bilməz. Deyirdi, insanın fikrini, onun sinfi mənsubiyyəti müəyyən eləyir. Şəhid Mütəhəri də deyir ki, Salman Farsi sənin nəzəriyyəvi darmadağın elədi. Sarayda da, daxmada da eyni cür düşünür. Fərqi yoxdur. Hər harda olursa, məntiqi eyni məntiqdir, eyni düşüncədir. Möhkəm ola, insan sabit qədəm ola. Hər gələn küləklə oyan bu yana əyilməyə, imanında sabit ola. Ölümü də onda imanla öləcək. Əleyhissalam ölüm yatağındadır. Hüzr ibn Ədi gəlir Əlinin ziyarətinə. Əleyhissalam baxır hüzrə, laf axır vaxtları idi Həzrət Əlinin. Hüzrə deyir ki, hüzr necəsən? Deyir, yaxşıyam. Bəs onda necə olacaq ki, sənə deyəcəklər, ya ölümü qəbul elə, ya məndən üz döndər. Onda vəziyyətin necə olacaq? Əleyhissalam xəbər verir ki, bir gün qılıncı çəkəcəklər başının üstündə, deyəcəklər ya əlindən dönməlisən ya öldürürük, belə də oldu. Qılıncı çəkdilər, dedilər ki, ya ölümü qəbul elə, ya əlindən imtina elə. İkisindən birini seçdi, and olsun Allaha qılınclarla doğranmaq, odun içinə atılıb yanmaq bundan daha asandır, nəinki əliyə, əlindən üst çevirmək. Hazırlaşıblar ölməyə, dedi, bir xaişim var, icazə verin, iki rikət namaz qılım. Namazın qıldı, dedi, and olsun Allaha ölümdən qorxur deməsəydiniz, namazımı çox uzadardım. Çünki psad namaza çox bağlayan. Ondan sonra deyir, bir xaişim də var, məndən qabaq oğlumu öldürüm, gözümdən görüm. Dillər xaişi yerinə yetirər. Yazırlar, başı, qılıncı vurdular, oğlunun başı düşdü, deyirəndi, üzr istəyirəm, yerdə getdi. Bu, o mənzərəni görəndə şükür səcdəsinə getdi ki, şükür Allaha, arxayın oldum ki, oğlum əlinin məhəbbəti ilə dünyadan köçdü. Ondan sonra ölümü qəbul elədi. Belələri də var idi, amma bəziləri vardı başqa idi. Peyğəmbər qənimət bölür. Döyüşlərdən sonra qəniməti bölür. Biri gəldi deyəndə, iadil ya Rəsulallah, ədalətli ol.
Peygamber baktı dedi, vay olsun sənə. Mənə deyirsən ədalət de ol. Sahabə də deyanmış ki, baxırdı, dedi, bu bir gün bir vəziyyətə gələcək. Bir dəstə insanla birləşəcək. Peygamber xəbər verir. Bir dəstə insanla birləşəcək. Bunlar gecələr ibadət eləyəcəklər, gündüz oruç tutacaqlar, zikir deyəcəklər. Siz heyran qalacaqsınız bunların ibadətinə. Amma əli ilə müharibə eləyəcəklər və kaman ox kamanından necə çıxarsa bunlar dindən elə çıxacaqlar. Elə də oldu. Elə də oldu. Sonra xəvaricin böyüklərindən oldu. Əli əleyhissalama qarşı getdi. Bəzən görürsən dinini satır insan. Heç nəyə satır? Ucuz qiymətə satır. Əli əleyhissalam Kumeylin əlindən tutub gedirlər Kufədə. Bu dastanlar ibrət üçündür, bağışlayın danışıram. Gedirlər, birdən görürlər evlərin birindən ağlamaq səsi gəlir. Kumeyl bir də Həzrət Əlidir. Bir nəfər ağlayan halda, nalə eləyən halda Quran oxuyur. Əvə mən huvə qanitun əna əlləyl, bu ayəni oxuyur. O kəslər ki, gecə qaranlığında Allaha ibadət eləyib, ahirət qorxusundan ağlayarlar. Bunu oxuyur, ağlayır. Kumeyl kimi bir sahabə deyir, ürəyimdə mənim bir şey yarandı ki, xoş bunun halına, bu nə haldır, bu nə ibadətdir, bu nə Quran oxumaqdır, qibdə elədim deyir buna. Amma heç nə demədim. Əleyhissalam mənə çöndü, baxdı, dedi ki, tələsmə, o bir gün mənlə düşmənçilik eləyəcək. O bir gün mənə qılınc çəkəcək. Mənlə müharibə aparacaq. Deyir, bu hadisə keçdi, Nəhrivan döyüşü oldu. Nəhrivan döyüşündə Xəvarizlə Həzrət Əli vuruşurdu. Deyir, indi ölülərin üstündə gəzirik, Həzrət Əli bir-bir ölülərə baxır. Birdən dedi, Kumeyl, bura gəl. Kumeyl məni deyir, çağırdı, bir cənazəyə qılıncını qoydu. Dedi, əvə mən huvə qanitun əna əlləyl. O ayəni oxudu. Dedi, həmin o gecə ayə oxuyan bax bu idi. Ki sən qibdə eləmişdin ki, xoş bunun halına, indi bax bunun aqibətinə, Əliyə düşmən halda, düşmənçilik eləyən halda öldürülüb. Allaha insan inana, bir ömür İmam Zaman çağıra, axırda İmam Zaman gələ, Allah insan İmam Zamana düşmən ola, Allah heç kəsə bunu göstərməsin. Allah heç kəsə göstərməsin, bir ömür ibadət eləyə, namaz qıla, oruç tuta, axırda deyə Allah yoxdur, bu halda dünyadan köçə, Allah göstərməsin. Sələbə bir səhabə idi, Peyğəmbərin səhabəsi idi. Dedi, ya Rasulallah, dua elə mənim pulum çox olsun, sərvətim çox olsun, mən Allah yolunda xərcləyim. Var ya belə adamlar. Allah mənə versin, mən də xərcləyim. Peyğəmbər buyurdu ki, sənin üçün qorxuram ki, pul var dövlət səni haqdan azdırar. Dedi, yox, narahat olma ya Rasulallah. Sən dua elə gör, mən nə xidmətlər eləyəcəm dinə. Gör, Allah yolunda nə qədər xərcləyəcəm. Peyğəmbər dua eləyir, Allah buna sərvət yetirir. Yavaş-yavaş gündəli namazlara gəlmir. Bir az keçir, cümə namazına da gəlmir. Peyğəmbər də nicarandı. Var dövləti çoxalır. Mədinə azlıq eləyir, çıxır bir böyük sahə götürür, orada heyvandarlıqla məşğul, malı sərvəti çox, Peyğəmbər indi nümayəndələri vardı Peyğəmbərin, göndərib ki, get zəkat al bununla, malının zəkatını versin, hələ xidməti lazımdır, vacib zəkatını versin. Gəlir Peyğəmbərin nümayəndəsinə deyir, get Peyğəmbərə deyən ki, mənim ona borcum zadım yoxdur. Mənim borcum yoxdur, Allah ayə göndərir. Bəzən bir adam üçün ayə göndərir, amma hamı üçün nümunədir. Və minhum mən ahəd Allah. Onlardan elələri var ki, Allahla əhd bağlayır. Lə in atana min fəzli. Əgər Allah bizə öz fəzlindən ruzu versə, onu Allah yolunda xərcləyərik. Fələmma atahum min fəzli bəxilu. Amma Allah verir, onlar paxıllıq eləyir, xəsisliyə eləyir, simicliyə eləyir və onu əta eləmirlər. Ona görə bu barədə Quranda çox ayələr var. Əkəfərtum bə'də imanikum, Quran buyurur. İman gətirəndən sonra mı kafir oldunuz? Amənu summə kəfəru, Quranda var. İman gətirib sonra kafir oldular. Belə insanlar çoxdur. Ona görə İmam Səccad dua eləyir ki, mən belələrindən olmayım.